Çətin ki, infarktın necə bir təhlükəli sindrom olmasını bilməyən adam olsun. Teleseriallarda və filmlərdə adətən daha dramatik şəkildə canlandırılan bu cür həyəcan, təşviş və qorxu dolu səhnələri biz hər gün real həyatda müşahidə edirik. İnfarkt olmuş bir insan, onun yaxınlarının istirabları və yardıma tələsən həkimlər. Təsadüfi deyil ki, ürək nahiyəsində kəskin ağrı baş verdikdə ilk ağla gələn də elə məhz infarkt qorxusu olur. Gün ərzində təcili yardım xidmətinə bu ölüm kabusundan xilas olmağa çalışan yüzlərlə insan müraciət edir. Öz rahat mənzilində oturub qonaqlarını gözləyən bu adam da heç bilməzdi ki, ölümcül infarkt onun qapısını gözlədiyi qonaqlardan daha tez döyəcək. Həyəcan, qorxu və təşviş içində təcili yardıma zəng edib durumunu izah etdi. Budur, artıq 103 xidməti xəstəyə diaqnoz qoyub, operativ şəkildə müdaxilə olunması üçün paytaxtın ixtisaslaşmış ürək mərkəzlərindən birinə çatdırır. Təcili müayinə əsasında xəstənin taz damarlarında kəskin tıxanma aşkar olunur. Xəstənin ağrıları şiddətli olduğuna görə təcili masaya alındı. Həmən koronar angiografi olundu və koronar angiografi də burada göründüyümüz kimi arteriyanın bir şaxəsinin tam tromba tıxanıqlığı qeydə alındı və təcili olaraq müdaxilə olunması qərara alındı. Həmən müdaxilədən sonra tromba dolu damar açılaraq həmən yerə dərmanlı bir stent implanta olundu. Sonra xəstənin ağrıları kesdi. Və görünən odur ki, xəstə bu kabustan xilas edilir. Xəstəlikdə əsas məqam vaxtdır. Yəni, nə qədər pasientlər tez müraciət etsələr, həmin zaman aldığımız nəticələr daha da uğurlu ola bilir. Təhlükə aradan qaldırıldı. Maraqlıdır, bəs görəsən, heç başqa alternativ müalicə yolu yox idi mu? Bəli, illər əvvəl bu xəstələr günlərlə, sutqalarla reanimasiya və palatalarda müalicə alırdılar. Edə biləcəyimiz bir şey yalnız trombu əritməyə çalışmaq, bu da ancaq dərman vasitəsi ilə, bu da heç də həmişə uğurla nəticələnə bilmirdi və bu xəstələrdə infarktdan sonra böyük ağırlaşmalar əmələ gəlirdi. Əsas ağırlaşmalardan birisi də ürək çatmazlığının baş verməsi idi. İlk baxışda sadə görünən bir prosedura, yəni bu heç də o qədər asan olmuyor. Bunun üçün çox böyük bir invaziv kardiologiya inkişaf yolları keçmişdi. İllər lazım olmuşdu bunlar üçün və hal-hazırda bu dünyada çox geniş tətbiq olunan bir proseduradır. Ümumdünya Səhiyyə Təşkilatının məlumatına görə ölümə səbəb olan faktorlar arasında ürək damar xəstəlikləri birinci yerdə dayanır. Bəli, bugün tıxanan damarı dəqiqələr içərisində açmaq yolu ilə infarktın qarşısı alınır. Lakin həkim mütəxəssisin də bildirdiyi kimi, dünya kardiologiyası bu nöqtəyə gələnə qədər bir çox əngəllərin aşılması lazım gəlmişdi. Ürək damar xəstəlikləri nəticəsində uzun illər boyunca dünyasını dəyişən milyonlarla sadə vətəndaşla yanaşı, aralarında dövlət başçıları, incəsənət xadimləri, dünya şöhrətli yazıçılar, maliyyə maqnatları və digər nüfuzlu şəxslər də olub. İnfarkt varlı kasıb demədən heç kimə aman vermirdi. Bundan 50 il əvvəl infarkt keçirən bir adama həkimlər yaxşıca istirahət etməsini məsləhət görməkdən savayı bir şey edə bilmirdilər. Həftələrlə davam edən istirahətlə zədələnmiş ürəyin bərpa olunmasını gözləyirdilər. Həkimlərin əlindən başqa bir şey gəlmirdi. Tibbi adı koronar angiografiya olan və xalq arasında qısaca anjo kimi tanınan diaqnostika üsulunda qasıqdan və
əl biləyindən salınan incə bir boru kateterin içindən verilən boyayla, başqa sözlə kontrast maddə ilə dolan damarın videosu çəkilir. Ürəyin üstündəki ağac budaqları kimi yayılan damarlarda darlıq varsa yeri, darlığın dərəcəsi görsənir və müalicə ona görə planlaşdırılır. Daralana dək damarların çətinləşdirdiyi qan axımının düzəldilməsi üçün stent taxmadan əvvəl koronar damarların görüntülənməsi lazım gəlir. Maraqlıdır. Bəs görəsən angiografiyanın tarixi necə başlayıb? 1929-cu ildə Almaniyalı həkim Werner Forsman hələ 25 yaşında ikən ilk dəfə özünün dirsək venasından 65 sm-lik sidik kateterini sağ mədəciyə salıb. Nəticədə rentgen şüası altında öz ürəyinin görüntüsünü əldə etdi. 1950-ci ildə Charles Doter ürək kateterizasiyasını klinik təbabətə gətirdi. Elmdə bəzi ixtiralar təsadüflər nəticəsində baş verir. Belə təsadüflər koronar angiografiyanın yaranmasında da özünü göstərdi. Birinci dəfə Mason Sons tərəfindən müayinə vaxtı kateterin təsadüfən koronar arteriyaya düşməsi olmuşdu. Qısaca anju dediyimiz koronar angiografiya ilk dəfə 1958-ci ildə Cleveland klinikasında Mason Sons adlı bir kardioloq tərəfindən icra edildi. Aortaya kontrast maddə inyeksiya etdi və nəticədə koronar damarları rentgen şüaları altında görüntülədi. Kontrast maddə ilə təsadüfən aortografiya çəkərkən kateter gedib koronar arteriyaya düşür və ürəyin koronografiyasını çəkə bilir. 1959-cu ildə Sons ilk dəfə selektiv koronar angiografiya icra etdi. Dönüş nöqtəsi də elə məhz bundan başlayır. Çünki bu modern vaskulyar texnikaların inkişaf etdirilməsinə və invaziv kardiologiyanın formalaşmasına səbəb oldu. Eyni zamanda açıq ürək cərrahiyyəsinin inkişafını da sürətləndirdi. 1953-cü ildə isə koronar angiografiya üçün kateterlə klassik giriş üsulu ilk olaraq İsveç həkimi Sven Seldinger tərəfindən inkişaf etdirildi. Bu üsulla ilk koronar angiografiya 1967-ci ildə Judkins tərəfindən edildi. Konkret desək, Judkins və Amplatz kateterin ucunu əyərək sağ-sol koronarlar üçün kateterlər icad etdilər. Hazırda ən çox istifadə edilən üsul Seldinger üsuludur. Balonun ixtirası da bir növ təsadüf nəticəsində oldu. Belə ki, koronar angiografiya etdikdə həkimlər gördü ki, damardakı darlığı göstərməklə yanaşı, qalça arteriyalarından keçən tel və kateter həm də darlığı genişləndirməyə kömək edir. Bu, bir növ kör buclamaya bənziyir. İlk balonun icadı da belə baş verdi. Balon əvvəlcə ayaqlarda sınaqdan keçirildi. ABŞ-ın Portland şəhərində işləyən Charles Doter adlı radioloq 60-cı illərdə tıxanmış ayaq arteriyalarını açmaq üçün əvvəlcə incə borular, daha sonra isə balonlar tətbiq etməyə başladı. Amma bu üsulları ürəyi qidalandıran koronar arteriyalarda tətbiq etməyə kimsə cəsarət etmirdi. Çünki aşağı ətraflarda damarlar balonla genişləndirəndə ortaya çıxa biləcək problemləri aradan qaldırmaq mümkün idi. Lakin ürəkdə ortaya çıxacaq fəsadlaşma o illərdə ölüm riski idi. 1977-ci ildə İsveçrənin Surix şəhərində işləyən gənc kardioloq Andreas Grundzig özünün düzəltdiyi incə uzun bir balonu əvvəlcə heyvan üzərində təcrübədən keçirtdi. Avropa hələ Grundzig-i dəstəkləməyə tələsmirdi. Ona dəstək verib araşdırmalarını yüksək qiymətləndirən mütəxəssislərdən biri Dr. Richard Mayer idi. İnkişaf etdirdiyi üsulu insana tətbiq etmək qənaətinə gəldikdən sonra ürək ağrısı ilə xəstəxanada yatan 38 yaşlı bir xəstəni müalicə etməyə qərar verdi. Grundzig elə Mayerlə birgə ABŞ-da San Francisco şəhərinin Müqəddəs Məryəm xəstəxanasında birgə koronar angioplastika əməliyyatı icra etdilər.
Daralmış ürək damarlarını genişləndirən yeni müalicə üsulu sürətlə bütün dünyaya yayılmağa başladı. Doktor Grundzig 1977-ci ildə icra etdiyi ilk balon angioplastikası ilə ürək xəstəliklərinin müalicəsini kökündən dəyişdirməyə yol açan ilk addım atdı. 1982-ci ildə Simpson koronar müdaxilələr üçün yeni tellər təklif etdi. Kardioloqların böyük həvəslə mənimsədikləri yeni üsul həmişə yaxşı nəticə vermədiyi bir müddət sonra üzə çıxdı. Hər üç xəstədən biri balon angioplastikasından sonraki 6 ay ərzində təkrar ortaya çıxan ağrı və nəfəs darlığı ilə xəstəxanaya geri dönürdü. Balonla genişləndirilmiş taz damarlarda yenidən daralma baş verirdi. 80-ci illərdə restenoza çarə tapmaq üçün milyardlarla dollar pul və illərlə davam edən tədqiqatlar aparıldı. Yenidən daralmanın qarşısını almaq üçün sınaqdan keçirilməyən dərman və üsul qalmamışdı. Heç birində qalıcı effekt olmurdu. Ta ki, İsveçrəli başqa bir kardioloq, Dr. Ulrich Sigvart, öz ölkəsində və eyni zamanda Fransanın Tuluza şəhərindən olan həkim Jean Puel 1986-cı ildə bir insanın ürək damarındakı darlığı ilk dəfə stent taxıb genişləndirənə qədər. Restenoz balon angioplastikasında rast gəlinən 40% deyil, 20%-dən aşağıdaydı. Xəstələrin çox yaxşılaşırdı, amma hər 4-5 xəstədən biri taxılmış stendin yaratdığı problemlərdən dolayı xəstəxanaya yenidən müraciət edirdi. Araşdırmalar davam etdirildi. 1990-cı illərin sonunda dərmanlı stentlər və klopidogrel dərmanının kəşfindən sonra restenoz faizi xeyli aşağı düşdü. İlk dərmanlı stentlər Cordis şirkətinin Amerikada patentləşdirilmiş Cypher stenti oldu. Koronar damar xəstəliyi nəhayət ki, əməliyyatsız müalicə edilə bilirdi. Azərbaycan səhiyyəsinin ən çox bəhrələndiyi və bizə ən yaxın ölkələr olan Türkiyə və Rusiyada da invaziv kardiologiyanın inkişaf tarixi barədə faktlar heç şübhəsiz ki, önəmli bilgilər hesab olunur. SSR məkanında ilk dəfə 1974-cü ildə Rusiyada koronar angiografiya icra olunub. Türkiyədə isə ilk sağ mədəcik kateterizasiyası 1954-cü ildə Profesör Doktor Cəlal Ertox tərəfindən icra edilib. 1975-ci ildə isə Seldinger üsulu ilə ilk koronar angiografiya Profesör Doktor Oral Pektaş tərəfindən gerçəkləşdirildi. Товарищ сердце, ты только не взорвись на полдороги, товарищ сердце. Azərbaycanda bu sahədə yeniliklərin təməli 1978-ci ildə qoyulub. Sovet dövründə ölkəmizdə belə müayinələrin aparılması üçün Bakıya ilk avadanlıqlar 1980-ci illərdə gətirildi. İmkanlar artdıqca müayinələrin çeşidi də genişləndirilirdi. Bu barədə angiografiya ilə həmin vaxtlar məşğul olan ilk yerli mütəxəssis Dr. Oktay Hacıyev məlumat verir. Azərbaycanda invaziv kardiologiya təxminən 1970-lərin axırı 1980-ci illərin əvvəlinə bağlıdır. O illər Eksperimental Cərrahiyyə İnstitutu deyilən bir elmi tədqiqat institutu var idi. Hal-hazırda Topçu Başvadına Cərrahiyyə Mərkəzidir. Aktiv olaraq ürək cərrahiyyəsi və ürək həm də damar cərrahiyyəsi Profesor Fikrət Zərgərli tərəfindən başlandı. O da bəllidir ki, xüsusi avadanlığa bağlı olan, xüsusi alətlərə bağlı olan bir sahə sözsüz ki, o vaxtlar Azərbaycanda o qədər də inkişaf edə bilmirdi. Niyə? Çünki SSR məkanında bu cür qiymətli avadanlığı Azərbaycana gətirmək böyük bir problem idi. Amma vaxt keçdikcə tədricən ona da nail olundu və 1986-cı ildə Azərbaycanda eksperimental cərrahiyyə institutunda ilk dəfə angiografiya üçün çox qiymətli bir avadanlıq quraşdırıldı. O da
Azərbaycanda ürək cərrahiyyəsinin daha da geniş, daha da ciddi məşğul olmasına imkan verdi. İlk dəfə koronar angiografiya deyilən müayinə Azərbaycanda eksperimental cərrahiyyə institutunda 1985-ci ilin dekabrında aparıldı. Və o ildən başlayaraq Azərbaycanda ilk koronar cərrahiyyə əməliyyatları icra olunmağa başlandı. Mugnayeniya 1978-ci ildə ilk dəfə angiografiya deyilən, sonra ürək kameralarının kateterizasiyası deyilən, sonra böyük damarların angiografiyası deyilən müayinələr başlandı və qeyd etmək lazımdır ki, müayinələrin ciddiliyi, müayinələrin daha da geniş aparılması alətlərə bağlı olduğu üçün Azərbaycana onlar gəldikcə imkanlar və daha da genişlənirdi. Bu adamlıqdan istifadə edərək həm qazanılmış, həm anadan gəlmə ürək qüsurları da diaqnostik olunub, müalicə olunurdu. O vaxtlar belə müayinələrə Oqtay Hacıyevlə birgə ilk başlayan mütəxəssis invaziv radioloq Ələsgər Əliyev bildirir ki, SSR-də paytaxt Moskvadan sonra Zaqafqaziyada ilk ürək cərrahiyyəsi mərkəzi və ürək daxili kontrast müayinələr mərkəzi məhz Bakı şəhərində yaradıldı. Sovet vaxtında, Sovet dirlikləri vaxtında təbii ki, bu böyük bir şəhərlərdən başlayıb, əsasən də SSR-nin paytaxtı Moskva şəhərindən və bütün respublikalara yayılmışdır. Respublikamızda elmi tədqiqat, klinik və eksperimental təbabət institutunun nəzdində ilk dəfə Zaqafqaziya ölkələri arasında ürək cərrahlığı mərkəzi və kontrast ürək daxili müayinələr mərkəzi yaradılmışdır. O da öz fəaliyyətini 1978-79-cu illərdən başlamışdır. İlk olaraq bu şöbədə Dr. Oqtay Hacıyev və sonradan mən Dr. Əliyev Ələsgər fəaliyyətə başlamışım. Respublikada ilk ürək daxili, damar daxili müayinələr həmin bu şöbədə icra olunmuşdur. Təbii ki, o vaxtlar ümumiyyətlə dünyada da damar daxili müalicə metodları hələ ki tətbiq olunmurdu. Bu metodlarla yalnız diaqnostik müayinələr aparılırdı. Bu da beyin damarlarının, ürək taz damarlarının, aşağı ətrafların, yuxarı ətrafların, daxili orqanların, arteriyalarının kontrast müayinələriydi. Mən şəxsən fəaliyyətə başladım 82-ci ildən. Bu metodlar tətbiq olunurdu. Səhsənci illərdən sonra Azərbaycan səhiyyəsində invaziv kardiologiya üzrə fəaliyyətlərə 10 ildən çox müddət ərzində ara verildi. (Gülüyor) 1991-ci ildə Azərbaycan müstəqillik qazandı. İctimai-siyasi vəziyyət və yeni iqtisadi münasibətlərə keçid heç şübhəsiz ki, bütün sahələrdə olduğu kimi səhiyyəmizə də ciddi təsir göstərmişdi. İllər keçdikcə səhiyyədə inkişaf özünü göstərməyə başladı. Müasir texnologiyalar, maddi-texniki təchizata malik olan yeni-yeni xəstəxanalar istifadəyə verilməyə başladı. 2000-ci illərdə kardiologiyada inqilab olan angiografiya və stent əməliyyatları Azərbaycanda da tətbiq olunmağa başladı və indi artıq 20-yədək ixtisaslaşmış klinikada bu cür müayinə və müalicə üsulları həyata keçirilir. Müasir avadanlıqlarla angioplastika və stent qoyulan mərkəz Azərbaycanda əvvəlcə paytaxt Bakının ilk ən modern tibb mərkəzi olan mərkəzi klinikada yaradıldı. Mərkəzi klinikadan sonra belə bir ixtisaslaşmış kardioloji xidmət ölkənin ən nüfuzlu klinikalarından biri olan Mərkəzi Neftçilər Xəstəxanasında 2004-cü ildə yaradıldı.
Üçüncü mərkəz isə Mərkəzi Gömrük Hospitalı oldu. Ardınca digər mərkəzlər yaranmağa başladı. Hər birisinin qurulması da müstəsna xidmətləri ilə seçilən yerli mütəxəssislərin adı ilə bağlıdır. Daha sonra kliniki tibbi mərkəzdə 2010-cu ildə başlanan angiografiya və stint müalicəsi, 2011-ci ildə Topçubaşov adına elmi cərrahiyyə mərkəzində də gerçəkləşdirildi. Bu klinikaların ardınca mərhum gənc kardioloq Cavid Həmişəyevin tərəfindən ATU Tədris Terapevtik Klinikasında intervensiyon kardiologiya yaradıldı. Daha sonra ölkənin ən böyük klinikalarından biri olan yeni tikilmiş Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasında da invaziv kardioloji mərkəz yaradıldı. Aralarında qısa zaman fərqi ilə digər özəl və dövlət xəstəxanalarında da, o cümlədən Baku Medical Plaza, Grand Hospital, Respublika Müalicə Diagnostika Mərkəzi, Dövlət Təhlükəsizlik Xidmətinin Hərbi Tibb İdarəsində də belə bir tibbi kardioloji mərkəzlər yaradıldı. Bu mərkəzlərin və ya invaziv kardioloji bölmələrin hər birisində xaricdə ixtisaslaşmış mütəxəssislər rəhbərliyi edir. Artıq Azərbaycanın regionlarında, xüsusən Naxçıvanda və Gəncədə angiografiya və stent prosedurlarının icra olunduğu kateterizasiya laboratoriyası fəaliyyət göstərməkdədir. 2000-ci illərdən etibarən ən müasir texnologiyalarda stent və angiografiya edən ilk yerli mütəxəssisimiz olan intervensiyon kardioloq Doktor Abbasəli Abbasəliyev bildirir ki, ilk başladığı zaman nəinki xəstələrin, hətta kardioloqların da stent və anjo müayinəsinin münasibəti bir mənalı deyildi. Bu müayinəni qəbul etdirmək heç də asan olmamışdı. Fərqli reaksiyalarla qarşılaşan mütəxəssisin fikrincə, əhalinin güvənini qazanmaq vacib idi. Çünki nəticələr və insanların reaksiyaları ümumilikdə kardiologiyanın inkişafına və gələcəyinə təsir göstərə bilərdi. 2002-ci il Aprel ayında mən Bakı şəhərinə qayıtdım, Bakıya Azərbaycana qayıtdığımda Azərbaycanda sadəcə bir dənə mərkəz vardı. Ürək cərrahiyyəsinin və angiografiyanın stentin tətbiq olunduğu sadəcə bir mərkəz vardı. Bu mərkəzdəki işlərdə yerli mütəxəssislər tərəfindən deyil, Türkiyədən gəlmiş həkim briqadası tərəfindən icra olunurdu. Mən Azərbaycana gəldiyimdə, yəni təbii ki, psixolojik olaraq çox ciddi sıxıntılar yaşadıq. Hər şeydən öncə bu ölkədə tək stent qoyan angiografiya ilə ilk tək mütəxəssisdim və bir çətinlik anında geri dönüb də kimsədən fikir ala biləcəyim heç kimsə yoxdur. Bunun özü çox böyük bir məsuliyyətdir. Çünki bir işi başladığın zaman bu tip tarixində dəfələrcə görülmüşdür bəzi işlər. İlk başda çox uğursuzla nəticələnir, ondan sonraki bir müddət bu işlər geri plana düşə bilir. Ona görə mənim üzərimə çox böyük məsuliyyət düşürdü ki, yəni bir şeylə qurmaq gərəkirdi ki, bundan sonra bu iş artaraq şəkildə davam eləsin, insanların bu proseduralara, bu müdaxilələrə inamı daha da artsın. Əgər ilk başda bəzi problemlər yaşayacaq olsaydıq, bütün sonraki Azərbaycandakı bütün kardiologiyanın inkişafına bir mənfi təsir göstərə bilərdi. Təbii ki, ayrıca da o periodda insanlar arasında deyil sadəcə, həkimlər arasında belə angiografiyanın nə olduğunu, stent müdaxiləsinin nə olduğunu bilməyən insanların çoxu bu haqda heç bir çoxu fikri yoxdur. Angiografiya, stent kimi müdaxilələri çox təhlükəli, çox bir sürü əks göstərişi olan bir müdaxilə, bir müayinə metodu kimi göstərirlərdi. O yüzden insanları angiografiya müayinəsinə razı etmək həqiqətən çox çətindir. Bəzən bir xəstəni lazım olan müayinəyə razı etmək üçün bəzən 6-7 saat zaman ayırmaq məcburiyyətində qalırdıq. İsrarla olacaq hər şeyi ayrı-ayrı danışmağa ehtiyac duyulurdu. Təbii ki, bu sıxıntılarla başladıq. Bir neçə ay keçdikdən sonra artıq ciddi şəkildə bir çox şeylərin dəyişdiyini görməyə başladıq. Digər həkimlərin də, insanların da bu müayinələrin effektivliyinə, təhlükəli olmadığına, insanın üçün çox faydalı olduğuna dair fikirlər formalaşmağa başladı. Bu da bizim işimizin bundan sonraki uğurlu şəkildə davam eləməsi üçün məncə ilk addımlar oldu.
Təbii ki, ilk gəldiyimdə tək mütəxəssisim stent müdaxilələrini aparan, ancaq daha sonra digər Üzeyir, Firdosi, Ülvi, Fərid həkim kimi digər bizim mütəxəssislər də bir neçə il içində Azərbaycana qayıtdı. Bir neçə mərkəzlər açılmağa başladı və bu onların da dəstəyi ilə bir çox geniş bir sürət almağa başladı və təxminən 1-2 il içində inanılmaz dərəcədə bir irəliyə gediş izləndi. Təbii ki, indi geri dönüb baxdığım zaman o tarixdən bu yana 15 il bir zaman keçdi. Bu 15 il zamanı bir zaman süzgəsindən keçirdiyin zaman görərik ki, yəni indi gəldiyimiz nöqtə ilə indiki nöqtə arasında inanılmaz dərəcədə bir böyük bir fərq görürük. Bir, təbii ki, müdaxilə olunan xəstə sayısı da ciddi bir artış var. Artıq xəstələrimizə biz angiografiyanın nə olduğunu, stentin nə olduğunu, stent müdaxiləsinin necə olduğunu çox zaman izah eləməyə belə lüzum yoxdur. Çünki insanlar artıq angiografiyanın nə olduğunu, necə olduğunu çox gözəl bilirlər. Hətta artıq bizə insanlar angionun nə olduğunu deyil, hansı stentin qoyulacağını, hansı metodunu qoyulacağı kimi daha belə həqiqətən yüksək bir tibbi bilgiyi gərəkdirəcək suallar soruşmağa başlayır. Təbii ki, ilk başda intervensiyon kardiologiyanın əsas müdaxilələri angiografiya, diagnostik metodlar və stent müdaxiləsindən ibarət idi. Amma daha sonra təbii ki, hadisə bunlarla sınırlı qalmadı. Xüsusilə bizim işlədiyimiz mərkəzlərdə uşaq cərrahiyyəsi də olduğu üçün buna yönəlik diagnostik və müalicəvi metodlar inkişaf elədi. Daha sonra Fərid həkimin Azərbaycana qayıtması ilə aritmologiya sahəsində çox ciddi irəliləmələr oldu. Daha sonra ətraf damarların, boyun damarların kimi kardiologiyanın digər sahələrində də ciddi irəliləmələr oldu və bugün Azərbaycanda tam əminlə demək olar ki, aparılmayan heç bir kardiolojik müdaxilə yoxdur. 2003-cü ildə yeni addım atan bir körpə ikən bugün artıq dünyanın sayılı inkişaf etmiş ölkələri ilə kardioloji sahəsində rəqabət apara biləcək qədər inkişaf eləmiş vəziyyətdəyik. Təbii ki, bu günlərə birdən-birə gəlinmədi. Bu işin bu hala gəlməsində bir çox həkimin işi vardır. Bu işi biz başlattıq, amma bizdən sonraki gələn həkimlərində burada çox böyük rolu oldu. İndi bugünkü Azərbaycandakı kardiologiyanın uğuru bir nəfərin və ya bir neçə nəfərin şəxsi nailiyyəti deyil. Bütün bu Azərbaycanda bu səhiyyə sistemində işləyən bütün kardioloq həkimlərin burada çox böyük rolu vardır. Bu işin bu qədər inkişaf eləməsində, bu qədər insanlar tərəfindən bizə güvənilməsində hər kəsin rolu vardır. 2000-ci illərin əvvəllərində stent və angiografiyanı ilk başlayan mütəxəssislərimizdən biri olan kardioloq Üzeyir Rəhimovun sözlərinə görə, əvvəllər xəstələr öz həyatlarını gənc mütəxəssislərə etibar etməkdə çətinlik çəkirdilər. Bir çoxları onlara özlərini bir növ əmanət etmək istəmirdilər. Əksər insanlar çəkinirdilər. Damarların yoxlanması üçün xəstələri angiografiya müayinəsinə inandırmaq bir qədər uzun bir vaxt aldı. O zamanlar kardiologiya indiki kimi inkişaf eləməmişdi. Düşünün ki, dərmanlı stentlər bu ildə, 2003-cü ildə, yəni mənim Azərbaycana gəldiyim dövrdə, yəni 30 yaşımdaykən icad edilmişdi və yeni-yeni idi. O dövrlər biz xəstələrin çoxunu əməliyyata verirdik, təbii ki, çünki dərmanlı stentlər Azərbaycana 2005-ci ildə gəldi. Onun üçün də müvəqqəti çətinliklər vardı və xəstələr angiografiya etməkdən, stent qoymaqdan çox çəkinirdilər, bu iş üçün xaricə gedirdilər. Bu, insanları bu işə ikna etmək, yola gətirmək çox uzun bir zamanımızı aldı. Başlanğıcda, ilk başda biz xəstələr angiografiya dediyimizdə angiografiya belə olmurdular. Daha sonra bizim verdiyimiz qərarları xaricdə təyid etdikdən sonra ki, həqiqi eyni şeyləri dedikləri üçün angiografiyanı bizdə olmağa başladılar. Daha sonra angiografiyadan sonra stent dediyimiz zaman və yaxud əməliyyat dediyimiz zaman başlanğıcda yenə xarici ölkələri üz tutmağa başladılar. Sonra nəticələrin doğru olduğunu görüb, bu işləri artıq Azərbaycanda elətdirməyə başladılar və bugünkü gün isə artıq o dövrünə müqayisə edilməyəcək bir yerdəyik Azərbaycan olaraq. Azərbaycan kardiologiyası bugün dünyada nə edilirsə, invaziv kardiologiya və kardiocərrahiyyə də bunun içinə daxil, demək olar ki, əksəriyyəti Azərbaycanda edilir. Burada
Zamanında biz sadece ürək damarlarıyla məşğul olarkən, hal-hazırda ayaq damarlarına, beyin damarlarına stentlər qoyuruq, bunları əməliyyatsız yolla açırıq. Anadan gəlmə qüsurları mən bitirib gəldiyim zaman bu işləri bacara bilmirdim. Bunun üçün xarici ölkələrə üz tutub, həftə sonları gedib orada bu işləri öyrənib gəlib Azərbaycanda tətbiq edirdim. Bugün isə Azərbaycanda bütün bu işlərin hamısını 7-8 ildir edirik. Yəni 2003-cü ilə 2017-ci il arasında belə Azərbaycanda çox böyük dəyişikliklər olub. Vaxtında çox kiçik daralmaları əməliyyata verərkən, bugün isə demək olar ki, əməliyyat sayısı çox azalıb. İnvaziv kardiologiya dünyada olduğu kimi Azərbaycanda da o qədər inkişaf edib ki, bugün artıq əməliyyata ciddi verilən xəstə sayısı ciddi azalıb. Onun üçün də bu işin içində olduğumdan özümünü müəyyən dərəcədə olsa xoşbəxt hiss edirəm. Tibb elmləri namizədi Firdosi İbrahimov da invaziv kardiologiyaya başladıqları ilk illərdə insanların bu barədə çox məlumatsız olduqları halda, hal-hazırda il ərzində minlərlə xəstəyə angiografiya müayinəsi edildiyini və stent taxıldığını bildirdi. Eyni zamanda vurğuladı ki, Azərbaycandakı xəstələr dünyada ən çətin xəstələr qrupuna aiddir və daha ağır vəziyyətdə kardioloqlara müraciət edirlər. Bu isə bizim kardioloqların işini və peşəkarlığını artırır. Məhz bu peşəkarlığın sayəsində milli kardiologiyanın beynəlxalq aləmdə nüfuzu artmaqdadır. Heç təsadüfə deyil ki, doktor Firdovsi İbrahimov bir müddət əvvəl Türk Dünyası Kardiologiya Assosiasiyasının başqanı seçilmişdir. Mən də əlbəttə ki, Azərbaycan kardiologiyasının biz son jenerasiyası olaraq bunu demək istəyirəm ki, ilk Azərbaycana döndüyüm il 2004-dün axırı, 2005-in əvvəlində döndüyümdə həqiqətən bu kardiologiyada Azərbaycanda 3-5 nəfər ancaq ekokardiografiya eləyə bilirdi. Ancaq 2 nəfər, biz 3 nəfər idik angiografiya eləyə bilən və çox yeni və insanlar bu haqda çox məlumatsız idi. Ən böyük problemlərin yenilikçi müalicələrin olmamağı idi. Daha çox dediyimiz kimi çox keçmişdə qalmış, elmi isbat olmayan müalicələr gedirdi. İlkin olaraq təbii ki, dövlətin də bizim qarşımızda qoyduğu bir mütləq ki, bu şeylərin dəyişdirilməsi, böyük bu sahədə ilkin olaraq həm xəstəxanalarda yeniliklər ortaya çıxarmağa başlandı. O dönəm həqiqətən mərhum Ulu Öndərimiz Heydər Əliyevin böyük göstərişi ilə Mərkəzi Klinik Xəstəxanadakı bütün bu ürək mərkəzi halında ilk dəfə Respublikada bu yenilənərək böyük bir ürək mərkəzi halına gətirildik və bugün nəticə gəldiyimizdə sadəcə bir dənə angiografiya mərkəzi varkən 2005-ci ildə hazırda ölkəmizdə 22-nin üzərində angiografiya və açıq stentləmə mərkəzi və bunların yanında 10-un üzərində isə açıq ürək əməliyyatının olduğu mərkəz halına gəldik və bundan hər birisi çox demək olar ki, çoxu professional kardioloqlar, invaziv kardioloqlar və ürək cərrahları ilə təmin edilmiş vəziyyətdədir. Biz 2008-2010-cu ildə Azərbaycan Kardiologiya Cəmiyyətini quraraq Avropaya tam inteqrasiyasını təmin elədik. Həqiqətən o çox primitiv bir şəkildə başlamışdıq. Amma bugün ölkənin və bölgənin ən fəal kardiologiya dərnəklərindən biri halına gəldik. Həqiqətən bu yeni nəslin yetişdirilməyi halına gəldi. Nəticədə rezidentura sisteminə ölkənin səhiyyəsini keçməyi burada bizim üçün inanılmaz bir dəstək oldu ki, və professional dünyaya uyğun o sistemlə kadrların yetişdirilməsi artıq halına gəldik. Və günümüzdə nəticə olaraq hər bir rezident bu mərkəzlərdə professional şəkildə yetişməkdədir. Azərbaycandakı insanları mən məsələn illərcə xaricdə çalışaraq orada oxuduq, orada çalışdıq. O insanlarla müqayisə elədiyimizdə bizim xəstələr çox səbirsiz insanlar və vaxtında qısa müddətdə müalicəsinin nəticəsini istəməkdə və həmin ayağa qalxmaq istəməkdə və bunun və eyni zamanda bizim xəstələrin damarları çox kritik, çox kirəşlənmiş bir halda gəlməkdədir, tez gəlməməkdədir insanlarımız. Bu isə bizlər bu xəstələri əməliyyat eləyərək, bu xəstələrin damar stentləyərək çox inanılmaz dünyaca bir təcrübə gətirdi və nəticə olaraq dünyada söz haqqına sahib olmağa başladıq. Bu şəkildə söyləyim ki, indi Azərbaycanda angiografiya ehtiyacı olan insanların 90%-ə yaxını ölkədə professional şəkildə angiografiya olunmaqda, digər 10%-i
isə şəxsi istemeye angiografiya olunmaqdadır. Bir rəqəm vermək istəyirəm. Sadəcə mərkəzi klinikada açılandan bu yana 50 minə yaxın xəstəyə koronar angiografiya, 12-15 min insana isə angioplastika və stentləmə, 10 min üzərində xəstəyə isə yaxınlıqla aortokoronar şuntlama olmuşdur. Bunu ölkə üzrə 22 mərkəzə hesabladığınızda artıq bu ölkədə yüz minlərlə insanın artıq bu müayinədən keçdiyini və bu işin professionallıqla icra edildiyini görməkdəyik. Amma bu bəs eləyir mi bizim üçün? Bu bizim üçün bəs eləmir. Bizim bu xəstələrin ən gözəl müalicəsi bu xəstəliyə yaxalanmadan qarşısını ala bilməyimizdir. Bu dəqiqə Azərbaycan kardiologiyasının məqsədi budur. Ölkəmizdə invaziv kardiologiyanın qurulduğu ilk mərkəzlərdən biri də Mərkəzi Gömrük Hospitalıdır. Kardioloji cəmiyyətlərin fəal üzvlərindən biri olan Ülvi Mirzəyev həmin hospitalda angiografiya və stent tətbiqinə başlayan və bu mərkəzin qurulmasında bilavasitə iştirak edən kardioloqdur. O bildirir ki, fəaliyyətə başladığı ilk aylardan klinikaya çoxsaylı ambulator xəstələrlə yanaşı, təcili yardımla gətirilmiş yüzlərlə ağır xəstədə angiografiya müayinəsi edilmiş və stent qoyulması icra edilmişdir. Biz də Gömrük Hospitalında invaziv kardiologiya ürək mərkəzini 2008-in sonunda qurmuşuq. O vaxtdan bu yana 9 il keçib. Sadəcə invaziv deyil, ümumiyyətlə hər zaman bunun tərəfdarıyam. Bir mərkəz olduğu zaman onun həm invaziv mərkəzi olmalıdır, həm ürək cərrahisi olmalıdır, həm ənənəvi kardioloji mərkəzi olmalıdır, həm də ürək reabilitasiyası şöbəsi olmalıdır. Bunlar hamısı birlikdə olmalıdır və o zaman insanlara tam təchizatlı, tam təyinatlı bir kardioloji xidmət vermək olar. İnsanlara bu barədə ətraflı bir tibbi xidmət verməyə çalışırıq və eyni zamanda da tibbi xidmətin yanında tibbi olmayan qulluq xidmətini də maksimum dərəcəyə çatdırmalıyıq ki, insanlar alınan xidmətdən razı olsunlar. Hal-hazırda Azərbaycan Kardiologiya Cəmiyyətinin sədri olan gənc mütəxəssis Fərid Əliyevin də fikrincə, ölkəmizdə ilbəil invaziv kardioloqların və kateterizasiya laboratoriyalarının sayı artsa da, ölkəmizdə daha çox ixtisaslaşmış mərkəzə ehtiyac var. Regionlarda isə tələbat daha çoxdur. Mən Azərbaycan invaziv kardiologiyasının inkişafını əslində Azərbaycan Respublikasının tarixçəsində də oxşadıram çox vaxtı. İkili bir sıçrayış oldu əslində. 30-40 il əvvəl sıçrayan və sönən bir alov 2000-li illərin başında təkrar alovlandı və çox güclü bir şəkildə davamı gəldi. Biz 5-6 il əvvəl bir invaziv kardiologiya mövzusunda bir seminar və ya hər hansı bir elmi tədbir keçirə bilməzkən daha bir neçə ay əvvəl 150 kardioloqun invaziv kardiologiya toplantısına qatıldığını və maraqla bunları izlədiyini gördük. Və bu çox qısa bir müddətdə çox sürətli bir inkişaf deməkdir. Və bir çox ölkələrdə oluruq və bir çox elmi cəmiyyətlərin inkişafını gördüyümüzdə Azərbaycan kardiologiyası və ürək damar cərrahisi doğrudan da çox sürətli bir şəkildə bir inkişaf elədi və bunun bir parçası olmaqdan qürur duyuruq. Bizim özümüzlə və yandaş yoldaşlarımızla hamısıyla tək-tək qürur duyuram. Azərbaycan Tibb Universitetində invaziv kardioloji proseduralara 2011-ci ildə rəhmətlik əziz dostumuz Cavid Həmişəyev tərəfindən başlanıldı. Təbii Cavid doktorla əlaqəli keçmişdə çox birlikdə zaman keçirdiyimiz, eyni yerdə təhsil aldığımızda, nəzərə aldığımızda onun itkisi Azərbaycan kardiologiya cəmiyyətinə və Azərbaycan xalqı üçün çox böyük bir itki olmuşdur. Çünki bu insan ölkəmizdə kardioloji inkişafına çox töhfət vermişdir və xaricdə də ölkəmizi çox gözəl təmsil etmişdir. Daha sonra Cavid doktor rəhmətə getdikdən sonra bu işi davam etdirmə fürsəti bizə verildi. Bugün üçün Azərbaycan Tibb Universitetinin Tədris Terapevtik Klinikası ölkəmizdəki aparıcı invaziv kardioloji laboratoriyalarından birisidir. Burada həm invaziv koronar, həm invaziv qeyri-koronar proseduralar uğurla icra olunur.
kardiyologiya, ürək damar cərrahiyyəsi inkişaf etmədən inkişaf edə bilməzdi. Və bu tarixə nəzər salsaq, ilk angioplastikalar kardiyologlarla cərrahların birgə işləməsi nəticəsində əmələ gəlirdi. Bugün isə kardiyologlar bu işləri sərbəst apara bilirlər. Azərbaycan kardiyologları ilə Azərbaycan ürək damar cərrahları arasında çox yaxın həm tibbi, həm də şəxsi əlaqələr var. Və əslində bugün üçün hər nə qədər fərqli sahələr görünsə də, eyni orqanın fərqli işlərini görmüş insanlar olaraq həmişə bir arada oluruq. Yəni bizim elədiyimiz bütün tədbirlərdə mütləq cərrahlar vardır, cərrahların elədiyi bütün tədbirlərdə mütləq biz varıq. Günlük praktikada da onsuz da biz cərrahlarla birlikdə, cərrahlar bizlərlə birlikdə. Nə biz onlarsız, nə onlar bizsiz ola bilməzlər. Onun üçün bu birliktəlik bir ömür boyu devam edəcək deyə düşünürəm. Azərbaycanda ümumilikdə il ərzində 35 mindən çox pasiyentə angioqrafiya müayinəsi edilir. Təqribən 15 mindən çox pasiyentə isə stent qoyulur. İşləmlərin keyfiyyətinə baxdığımız zaman doğrudan da Azərbaycanda bir çox mərkəz çox keyfiyyətli və Avropa ilə Amerikada qıyaslana biləcək dərəcədə keyfiyyətli. Bəzi ölkələrdə icra olunmayacaq proseduraların icra olduğunu gördüyümüz zaman bu bizi çox həyəcanlandırır. Və bugün Azərbaycan Kardiyologiya Cəmiyyəti olaraq və ya Azərbaycan kardiyologları olaraq, invaziv kardiyologları olaraq çox böyük bir yol qət etdiyimizi düşünürəm və Azərbaycan kardiyologiyası bugün dünyanın bir çox ölkəsi ilə yarışa biləcək durumdadır və eyni səviyyədə inkişaf etmiş ölkələrlə eyni səviyyədə tibbi xidmət göstərə bilmə qabiliyyəti daşıyır. Hal-hazırda Azərbaycan invaziv kardioloqları ölkə və xarici kardioloji konfranslarda nəinki uğurla iştirak edirlər, həm də yüksək nominasiyalarda mükafatlara layiq görülürlər.